Tez tapançasını çıxartdı, tapançasını yoxladı belə. Baxdı, dedi, biri mənim, belə hirsli işdi. Dedi, biri mənim qalanız. Açdım, əlim belə çəkəndə gördüm ki, burada xırda bir deşik var düz ürəyim üstündən. Köpüklü qan belə tullanır, tökülür sinəmə. Nəcim, mən də deyim ki, onsuz dünyamı dəyişəcəm. Sonuçta gülə-gülə qalım ki, mən valideynlərimin yanına gedəndə bir özlərinə dərd eləməsinlər ki, bu gülə-gülə dünyasını dəyişir. Paramparça oldu, amma bunun nəfəsi var idi. Bu da paramparça idi. Bununla demək olar ki, qarın hissəsi yox idi. Qucağında qoymuşlar əlin içinə, bağırsaqlarından belə. Bir həkim, sən Allah qoymuyorum, 5 ayda evlənmişəm, arzu varım var, qoymuyorum. Amma artıq ölmüşdü, sadəcə olaraq nəfəsi qalmışdı onun. Gördüm ki, 3 dənə yerdən baxıb belə, belə görkür. 93-cü ilin iyul ayında mən hərbi komissarlıq tərəfindən orduya çağırıldım və döyüşlərə qatıldım. Dörd yol ərazisi deyilən yer var, Balabəhmənli Əhmədbəyli kənd ərazisində dörd yol kəsişməsi var. Orada bunlar tökülüb, indi həmin yer bazardır, o vaxt bazar yox idi. Onları düşürüblər ora, artıq avtobuslar yoxdur orada, onlara gərgin vəziyyətdədirlər. Yəni gələ-gələ motosikletindən, daşburundan gələ-gələ görürəm ki, bunlar sıra xətlərinə, stroy deyək də, o vaxt ki, dildə desək, stroya qaçışırlar bunlar. Mən də yaxınlaşdım ki, bunlara bir ürək-dirək verim, özümü təqdim edeyim. Mən də yaxınlaşdım, motosikletimi saxladım, söndürdüm. Bu söndürən momentdə bunların qarşısında bir baş leytenant vardı, arıq rus dilli oğlan idi. Mənim üstümə qışqırdı, yarı söyüşlə, yarı təhqirlə qışqırdı ki, sür saxlama. Əmin dedim, yox, mən özümü təqdim edəcəm. Mən saxlayayım, mən nətər, mən orada qabaqda toxtayım mən. Mən bunlar qaçırlar, bunlar nəsə həyəcanlıdırlar, bunlar qabaqdan xəbərləri yoxdur. Mən sonra başladım ki, onların akadrosu ilə qabaqdan xəbərləri varmış. Qabaqda o Kardirovşik deyilən o vaxtı xəbər vermişmiş. Qabaqdan xəbər varmış ki, düşmən Kürmamut tərəfindən hücuma keçib. Gəlib Kürmamutda dayanmışdılar düşmən. Lakatır deyilən yer vardı haramı sahəsində. Orada dayanmışdı, oradan hücuma keçiblər. Onu sonradan hiss elədim mən. Sonra mən çalışdım ki, özümü təqdim edeyim. Gördüm, mən dayanmışam, bunlar mənim üstümə gəlir. Sonra bir dənə serjant çıxdı arxa tərəfdən. Çox cüssəli bir oğlandı, idmançı bir oğlandı. Gördüm, bunun arxasında da o çıxıb gəlir. Gördüm, yox, mən özümü təqdim edənə qədər məni bunlar öldürəcəkdi, açıq deyim. Bunların əlinə keçdi, məni öldürəcəklər. Çox, çox gərgin vəziyyətdə idilər. Nəysə, mən motosikletimi tez xoddadım, oradan kənarlaşdım. Yəni, orada bir, belə deyək, ağaç selbəsi atsalar da mənə çatardı. Amma nəysə, Allahdan olan kimi heç mənə bir təsir də eləmədilər. Mən qaçdım, gəldim, motosikletimdən kənarlaşdım, oradan gəldim, bir dənə mərmi götürdüm, dırmaşdım topumuzun yanına. Dırmaşanda gördüm ki, düzdür, Ağabala müəllim yoxdur orada. Hamilet Hüseynov vardı, topçu, Ağabala müəllimin topçusuydu, Qazar kəndindən. Hamilet Hüseynov, deməli, 22-24-ü, 25-ü yuxusudur, 3 gündür yuxusudur bu adam. Hamilet Hüseynov oturub topun kölgəsində başını söküyüb dizinə, ağzından su tökülür dizinə. Nəcə motosikletin səsinə bu adam durmadı. Durmayanda mən doğrudan çox dedim, mən yazıqdım, bunu mən durquzmuyum. Düşdüm, özüm mərmini götürdüm, qoydum sırayla düzmüşdü, mərmini qoydum yerə, gəldim öz evimə haramı yolundan da bu Qarabağ kənd Quruntavoy yolundan. Gəldim öz evimə baş çəkməyə, gəldim yaxınlaşanda qonşuluqda gördüm ki, qonşunun darvazasının ağzında 5-6 əsgərdir. Durublar, bir bünövrə bloku var, onun üzərində üstünə qoyublar qazanı. Burada nəsə pişirdilər. Yaxınlaşdım, gördüm ki, nəsə ördəkli idi, ya qazdı, quşdu, nəsə kəsiblər, elə qazanda qalıb. Ondan başqa heç nə yoxdur. Mənə də təklif elədilər ki, gəl yeməyə, dedim, yox, sağ olun, yeyib gəlmişəm. Soruşdum ki, hansı hərbçilərin uşaqlarısınız? Dedilər, 814. Nömrəli hərbçilərin uşaqlarıyıq, gənc əskərlərdir, yeni priziv gəlmişdilər onlar. Nəysə, mən motosikletimi xoddadım, gəldim elə həyətimin darvazasına çatanda qonşu vardı, İlqar adında oğlanıdı. Gördüm, əlində bir sumkada araqdır, cüzə soyutmasıdır, belə çörəkdir. Dedim, ara etsən, dedim, uşaqlar məni gözləyir, gedirəm yeyişməyə. Bu da evlərində oturmuşdu, evlərin qoruyur da, oturmuşdu evlərində. Nəysə, dedi, gedək, dedim, yox, sağ ol.
Mən düşdüm evimə tərəf gəldim. Bu da getdi əsgərlərə tərəf. Elə evimə bir 15 metr qalmış, 10 metr qalmış yaxınlaşmağıma. Bir də gördüm o gördüyüm əsgərlər tərəfdən bir qışqırtı gəldi. Aya gəldilər, ha, qışqırtı, qıfırtı qopdu ya, atışma səsi gəldi. Gördüm ki, kənardan atəş səsləri gəlir. Tez iradımlarından qayıtdım darvazaya tərəf, motosikletimi saxladığım yerə. Gördüm, bu İlqar dediyim qayıtdı, qaçdı mənə tərəf. Qayıtdı, qaçdı, dedim, nə olub, dedi, ermənilər keçdi hücuma. Oradan da o vaxt, elə bil ki, bu kənd təzə salınmışdı bizim kəndimiz. Orada ağaçlar yox idi da, elə bil, oradan buradan evlər tikilmişdi, hər tərəf görsənirdi. Gördüm, kompleks deyilən bir yer var, onun küncündən ermənilər 3-3, 5-5, elə bil, məsafə boşlayaraq hücuma keçiblər, üzü bizə tərəf piyada. Hücuma keçiblər, atəş açacaq, yayılım atəş açıblar. Bak, 1-2 atəş açıblar. Biraz keçir, bir 50 metr mi deyim, 30 metr mi deyim, sonra 3-ü çıxır, gəlir. Bak, belə-belə üzü bizə tərəf yavaş-yavaş gəlirlər. Düz darısa ora olardı, bir 1 kilometrə yaxın olardı bizdən, kənarıdı. Amma mənzərəni görürdük. Nəsə, burada gördüm ki, bu təzə tikili bir ev var idi. O vaxtı Əvdilin binası deyirdilər. Əvdil kişi vardı, biz də orada gördüm, onun da içərisindən əsgərlər çıxdı, qaçdı. Üzü bizə tərəf qaçdılar, gənc əsgərlərdir. Mən motosikletimi saxladım ki, sizin hamınızı qıracaqlar, o divarın dalından heç olmasa gələnləri vurun. Gördüm ki, uşaqlar dayanmadılar da, məndən kənar qaçdılar. Nəsə, gördüm ki, çıxılmaz vəziyyətdə, mən motosikletimi mindim, gördüm, kənd yolun gəlsəm, çox gec olacaq. Mən üzü asfalta tərəf üst tutdum, magistrala. Getdim elə magistrala yenə-yenə, orada bir təpə var. Təpənin üzərindən üzü aşağı yenəndə gördüm 2 BMP, arxasında da bir T-55 tank, önündə də xaç şəkili. Düz çıxdı qarşıma. Olar bir 150 metr, nə bilim, 120 metr belə olar, 200 metr bəlkə də olar. Çıxdı qarşıma, düz mən yenirəm bunların üstünə təpədən. Motosikletimin belə deyək də çıxdım torumuzun üstünə, motosiklet getdi, bir qazma vardı, orada da yataq yeri idi, qoyun yatağı, o vaxtı firma yeri. Getdi, durdu onun düz başının üstündə. Getdi, durdu onun başının üstündə. Gördüm ki, sağa geçsəm, Luka qalxacaq, qalacam altında. Amma qaçış ancaq sağa ki, dərənin arasına girəm, orada məni görməyər, yəni orada görməyə bilərlər. Sonra gördüm, yox, heç bunlar bana elə bir əhəmiyyət vermir, düz keçirlər, yavaş-yavaş şundan keçirlər aşağı. Nəcə, döndərdim motosikleti sola, dırmaşdım dağın başına. Çox çətinliklə motosiklet çıxası yer deyildi. Amma turlana-turlana motosiklet çıxdı, dağın başına çıxdı, qayıtdım, baxdım belə. Qayıtdım, baxdım, gördüm ki, artıq tankın arxası keçdi, kəndimizə tərəf, Mahmudlu 2 kəndinin baş tərəfinə keçdi. Onda ürəkləndim. Da gördüm ki, xilas oldum, əlimi bastım siqnala, əlimi çəkmədim. Deməli, əlimi bastım siqnala, düz kəndin ortası ilə o Quruntavoy yolundan. Nəyi var, gücüm düşən motosikletimi ölkəm sürməyə başladım. Getdik topumuza bir 700-800 metr, 500 metr belə deyək qalmış, top atdı. Yəni, hamiliyyəti yatmış görmüşdüm deyə. Mən dedim, yatıb da getdilər, hamiliyyəti oradan girov götürəcəkdim. İncalardan sonradan bu tarix çox maraqlı deyəcəm onu. Deməli, çatdıq, mən də çatdım topa. Oca hamilət atdı topu. Mən də çatdım topa. Mən çatandan sonra Ağbalam əlimdə yenmişdi, kətdə evləri vardı ora. Ağbalam əlimdə çatdı, Ağbalam əlim soruşdu, vəziyyət nə yerdədir? Dedim Ağbalam əlim, girdilər kəndi. Düşmən girdi, bir dənə tank 2 BMW girdi kəndi. Dedim, nədən olsun? Dedim, Allah hamd olsun, girdi. Bu dəqiqə girdi kəndi, mən bir də qayıtdım, üst yolundan gəldim. Dedim, nədən olsun? Bu əlacı kəsildi, topun lüləsin bizdə indi Şəhidlər xiyabanı var Mahmudlu kəndində. Düz topun lüləsin yeni dola ki, oradan çıxanda magistralda vursun. Bir 5-3 dəqiqə gözlədi, topu, o tanklar oradan çıxmadı. Çıxmayanda bu uca nə fikirləşdi, fikirləşməzdi, dedə bu köpək şahı bizi girov götürəcək. Bu qeyri-ixtiyarı başladı, bilmirəm nətər ifadə edeyim, havalandı belə, dəhşətli bir vəziyyət aldı. Çox dəhşətli bir sifət aldı. Elə bil ki, son anların görüntüləri ki, mənim ki, sonumdur. Bizim düz deyil, ümit yerimiz o idi. Ona baxırdı, ürəklənirdi. Amma onun ümit yeri yox, bizə cavan uşaqlardır. İki nəfərdik biz. Biri, mən gedindən sonra ora deməli, Namik İskəndərov vardı, o gəlmişdi. Mənə qayıtdı, belə baxdı. Dedə, bunlar çıxmadı, bunlar planı dəyişdi, bizi girov götürəcək bunlar.
Tez tapançasını çıxartdı, tapançasını yoxladı belə. Baxdı, dedi, biri mənim, belə hiss-hissdi. Dedi, biri mənim qalanı sizin, gəlin döşmə. Dedi, gəlin, şey, belə dəhşətli bir vəziyyət almışdı. Dedi, gəlin döşmə, görün analar nətəri olanlar da olub. Gəlin döşmə, döyüşək. Gəlin, görün analar nətəri olanlar da olub. Hə, madı, qaşqınla Sıvyazımızın daşı qutarmışdı, balaca Sıvyazlar vardı o vaxtı. Dedi ki, qaşqınla qıratlarımız var, yolda hardasa qıratlarımız var. Mən də Daşqırına gedib gələndə orada görmüşdüm, Zərgər kəndinin üstündə iki qırat maşını vardı, bir də sursat maşını. Dedim, orada iki dənə qıratımız var. Dedi, qaç onlara xəbər ver. Dedim, qaçdan məni tutacaqlar. Oradan ora, nədir ki, 200 metrdir, məni görüb vuracaqlar. Nə qədərlər, dedim, yox, mən ora yenəmbərəm. Heç cür o, mən ora yensəm, məni girov götürəcəklər. Mən oradan, sən bilmirsən, sən elə bilirsən, mən yalan deyirəm. Mən ora yensəm, girov götürəcəklər. Gördü, getmirəm. Bu, əsəbindən nə tər gərinliyə düşdü. Dedi, qeyrət yerdi, qaç. Tapançası əlində idi, iki dənə sinəmin burasından nə tər vurdusa, elə bildim, deşdi girdi içimə. İçim dağıldı, bax, belə dəhşətli bir vəziyyət yarandı. Belə ağrıdan həm də gördüm ki, elə bil, mənə inanmır. Qayıtdım üzünə ki, sən mənə inanmırsam, sən məni ölümə göndərirsən. Bu mənim, bunun üstünə qışqıranda bu, bunun halı elə bil özünə gəldi. Belə bir anlığa durdu, baxdı, dedi, onda qaç arxa yolu. Deməli, bizdə arxa yol vardı, indi maşın çıxan dərə deyirlər o vaxtı. Bu arxa yolu, o da həqiqətən də qapalı bir yer idi, amma yaxşı idi də, yəni orada düşmən görsənmirdi. Dedim, buradan gedərəm. Maskretim mindim, üzü o həmin dediyi istiqamətə ki, qaçım qıratlara xəbər verim, dolayısı yoluna. Elə mən getdim o qıratlara, o dediyim dəriyə, yenəndə bir də gördüyüm tankı yoxdur, təlbiş. Lüləsin yavaş-yavaş, belə-belə gəldi üstümə. Belə-belə, lüləsin belə-belə, yavaş, bax, belə durur, bax, belə-belə, eləyə-eləyə, yendirib aşağı lüləsin. Düz o hansı ki topun səsini eşitmişdim, o həyətin əyəx səsi ilə gəlir, bir 300 metr məsafə var. Yavaş-yavaş, sağa-sola belə, elə bil nədənsə baxırdı da, bax, baxa-baxa gəlir. Mən bunu görməyinlə mənim yolum qutardı, düşdüm dəriyə. Düşdüm dəriyə, amma elə əlimi düzdü, qazda tutmuşdum, sol əlimdən başıma döydüm ki, ağabala getdi. Ta nə ev yadıma düşür, nə torpaq yadıma. Elə biz onu biləm ki, ağabala getdi. Elə bil ağabala getsə, söz dünyamız dağıldı. Yəni, bircə dənə sifər budur. Yəni, gözümüzün gördüyü budur. Ağabala getsə, dünya qutardı, hər şey qutardı. Elə həqiqətən də heylə idi. An olsun, Allah heylə idi. Ola bilər, kimsə inanmaz, kimsə qəbul eləməz. Amma mən əlimi Qurana basaram ki, ağabala ora gəlməsəydi. Bunu ancaq ədalətsiz deyirlər, onu inkar eləyəsən. Ki, bir insan nə boyda döyüşüb. Bu, sadəcə olaraq haqqıdır deyə həmin gün Allah Taala ağabalanın sayəsində bu xalqa kömək elədi. Ağabalanın vasitəsi ilə Ulu Öndər Heydar Əliyevin yaratdığı ilk xüsusi təyinatlı ordunun qırılmanın qarşısı alındı. O ordu çatdı bizə və bizi xilas elədi. Və düşməni hardasa 20 kilometr, 25 kilometr geri atdı. Qırdığın qırdı, həmin o üstümə gələn tank yoxdur. Hardan yenməmişdim dəriyə. Elə tucu mənim, o hardan yenmişdim, orada da vurmuşdular onu, qıran tamiyotunu. Özdə onların, Hamlet sonra bana danışdı, onların döyüş taktikası nətər olub. Deməli, deyir, yapışırdılar yerə, lapatqaları vardı, bax, belə-belə qazırdılar. Girirdilər yerin altına. Sonra görünün, bir 20 dənəsi, 15 dənəsi gəldi, keçdi bunlardan qabağa, getdi bir xeyraq gedəndən sonra bir dənə idarə edən bir baş leytinatları vardı. Deyir, əlin yendirir, aşağı yatırdılar. Bu səfər onlar orada nə isə eləyirdi, bunlara komandı. Deyir, nə qışqırtı yoxdur, nə ilə idarə eləyirdi, nə tər. Deyir, bunlar durub keçirdi. Deyir, haramları qazıb, toz torpaq eləyirdi, basdılar erməni, götürdülər, getdilər. Orada demək olar ki, onların bir dənə itkisi olmadı. Nə qırıldısa ermənindən qırıldı. Düzdür, döyüşü mən görmədim. Artıq mən getdim, orada yarımçı qaldı, yendim dəriyə. Mənim üçün kanal var. Orada yenə deyirəm, Allah Taala həmin günü bizə xidmət elədi, bizə kömək elədi. O kanal quruydu. O əsgərlər yağış yarğanlarından kanalın içindən keçib, böyük kanaldır. Yağış yarğanlarından çıxdılar düz bizim mövqəyə. Həmin yerdən düşməni oturdular yeri. Cəm onlardan bircə dənə tank çata bilmişdi o dağın başına.
O da çatan kimi dört yol deyilen ərazini, o biz gördüyümüz ərazini vurdular. Ne kadar insan, hatta her bir site komandiri Heydar Piriyev de orada yaralandı. Eşittiğime göre, ben onu görmedim ama eşittiğime göre hemen anda Heydar Piriyev özü orada yaralanmıştı. Çünkü çok insan kırıldı orada. O bir tane tank dört yol deyilen, burada da hadise ne olacaktı, ne baş vereceğiydi. Zəncilan, Qubatlı, Cəbrayıl, Füzuli rayonunun Arazboyu kətləri həmin an demək olar ki yoldaydı, profqaydı. O yolda sizi inandırım, Xocalı soyqırımının sadəcə kubu kvadrat olacaqdı, dəhşət olacaqdı. O insanların hamısını kütləvi şəkildə qıracaqdılar. Ən əsası ordunu qırsaydılar, bugün Azərbaycan deyilən şey yoxdur. O Ulu Öndər Heydər Əliyevin yarattığı o xüsusi təyinatlı ordu birbaşa tarixi yazdı. Onların üçünü tapa bildim. İkisi Beyləqan rayonunun Şahsevən kəndindən, bir də Qusar rayonunun Balaqusar kəndindən. Onlara 2022-ci ildə həmin günü, həmin 25 avqust günü sağ olsun bir tədbir təşkillərlər, Şuşa ili çərçivəsində bir tədbir təşkillərlər, biz də dəvət edirlər ora. Onların üçünə bizim rayon rəhbərliyi tərəfindən, alım əllimin təsdiqi ilə Füzuli rayonunun fəxri vətəndaşı adı verildi. Yəni biz onları xilas elədik. Amma əslində o ordunun da qırılmasının qarşısına səbəb biz olduq. Yəni beləncə bir tarix yazıldı. Teğran Mənsumov vardı, o vaxtı gənc, mən biləni zabit deyildi hələ, onda sonradan zabit oldu. Gənc döyüşçüydü, o 72-71 təvəllüd əsgəridir o. Onlar girmişdilər, bizim hərbisiyə qoşulmuşdular. 720 nömrəli hərbisiyə ilə bərabər Elnur Mamedovun, yenə deyirəm, sonradan yaran tanışlığı, mən bilmirəm o vaxtı zabit idi, yoxsa çavuş idi, nə idi, tam yadımda deyil. Onlar yadımdadır ki, onların rotası gecə saat neçədəsə, 12-də mi, 1-də mi? Yox. Gecə saat 3 radələrində, 4 radələrində girmişlər, Külümpü deyilən dağ var Gövşatda. Girmişlər onun arxasına. Onlar qalmışdı orada, bu tərəfdən kömək getməmişdi. Yəni qarşıdan kömək getməmişdi, onlar qalxa dağı götürən. Bu hücum gecikmişdi. Hücum günün ikinci yarısı başladı. Gün orta hissələrində baş tutdu. Deməli, o ərəfədə biz gedəsi olduq. Hərbi hissə komandiri vardı, Tofiq idadı. Təzə təyin olmuşdu, 839 nömrəli hərbi hissəyə. Tofiq. Deməli, o bizi... Amma elə gördüm ki, canlı hədəf gedirik. Biz bilsən nətər, elə bir şəraitdə gedirik ki, sağ tərəf Külümpü dağı, sol tərəfdə Balanlı yüksəkliyi. Bunun ortasının... İkisinin ortasına gedirik, hətta yavaş-yavaş keçirik bunların xəttindən qabağa, bunların içərisinə keçirik. Bunda çox maraqlı bir tarix yaşadım mən. Çox doğrudan dəhşətli bir şey gəldi ağlıma. Gördüm ki, bir qızım var, 3 yaşında bir qızım var. Bir dənə də oğlum təzə dünyaya gəlib, elə bir dünən 40-ı çıxıb da belə deyək. Ona görə də məni boşlamışlar evə. Həmin gecə məni gecə gəldilər evdən götürdülər ki, hücum olacaq. Gəldilər, məni evdən götürdülər. Nəyəsə, getdi elə gedən kimdə da gün orta saatlarında girdik hücuma ki, burada ermənilərin başını qataq, hücum alınmır da. Adətən hücum gecə saatlarında olur. Deməli, burada o ordu oradan çıxsın. Hücum onsuz da alınmadı. Deməli, burada gedəndə çox bir dəhşətli fikir gəldi ağlıma. Gördüm ki, yoldaşım qızımın əlindən tutubdu. Dörd yol deyilən ərazidir. Qızımın əlindən tutubdu. Bu körpə də bunun qucağında qalıb ortalıqda. Bu Cəbrayıl tərəfdən gələn maşınlar var, lapetlər var. Kimə əl qaldırır, heç kəs götürmür. Yəni bu his gəldi keçdim. Xəyalınızda canlandırdınız. Çünki görürəm ki, məni sağdan da gözümdən vurarlar. Hər birimizi gözümüzdən vurarlar. Yaxın məsafədir.
Soldan da vurarlar, sağdan da. Ama bunlar bizi boşluyor ortalarına. Burada ne var başa düşmüyor? Bizi girov götürmek istiyorlar. Özde aktiv vaxtlarıdır. Hücum silsilə torpaqları alırlar. Gücləri çox, təminatları çox. Bütün dünya onlara kömək eləyir. Biz də get-gedə hər şeyimizi itiririk. Gücümüz yox, təminatımız yox. Nəsə elə bunu fikirləşirdim, bir anlığa gördüm ki, məndə nəsə halım dəyişdi. Düzdür, ağır ağacı olmadı, amma halım dəyişdi. Məndən deməli bir 100 metr, 80 metr kənara bir da düşdü, bir xırda mərim düşdü, AGS mərimisi. Nəsə bundan sonra bu hal məndə baş verdi. Bilə-bilə əlimiz birliyində gördüm ki, bütün alqanın içindəyim. Tez sinəmi belə açdım. Açdım, əlimi belə çəkəndə gördüm ki, burada xırda bir deşik var düz ürəyimin üstündən. Köpüklü qan belə tullanır, tökülür sinəmə. Nəsə dedim, ay şoğla, mən yaralandım. Elə mən belə deyən uşaq elə bir vasitə oldum da, bir adliyyə, yəni 10-12 nəfər, 13 nəfər uşaq nəfərdən ibarət bir adliyyə. Uşaq hamısı da hərəsi bir tərəfə dağıldı. Hərəsi bir tərəfə dağıldı. Nəsə elə bir vasitə oldum da, mənim yaralanmağım bir vasitə oldu ki, uşaq hərəsi bir tərəfə dağıldı. Mən də özümü qaçdım, saldım quru çayın içərisində. Mənlə bərabər bir yeni gəlmiş bir əsgər vardı, qara yanı uşaqdı, belə qara sifət uşaqdı, arıq oğlandı. Gəldi mənlə bərabər, düzü bir dənə bu uşaq qaldı mənim yanımda. Mənim yanımda uşaqlar əsgər bir tərəfə qaçdı, dağıldı. Bu təzə əsgər qaldı mənim yanımda, məndən əl çəkmədi bu. Məndən əl çəkmədi. Nəsə, indi mən elə qənaətə gəlmişəm ki, mənim ürəyim üstdən dəyib, prosto parçalamayıb deyə ağrı hiss eləmirəm. Amma qənaətim belədir ki, mənim ürəyim də deşilib. Buradan dəyibsə nə var? Bu gedib ki, ürəyim də deşilib. Mən yavaş-yavaş qan itirib, içəri də qan gedəcək. Çölə çıxan çıxıb, içəri də qan gedəcək. Mənim üçün sadə, buralarda hansısa dünyamı dəyişəcəm. Mən deyib gülləm, ağrazı yoxdur da, deyib gülləm. Bu da durub baxır üzümə. Belə çox maraqlı, belə simirlə durub, əlində belə silahından tutub durub, baxır üzümə. Heç nə demir, elə baxır üzümə. Deyirəm ki, bilirsən niyə deyib gülləm? Dinmir. Deyirəm ki, ona görə deyib gülləm ki, bu ümumiyyətlə döyüş vaxtı çox gördükdə insan dünyasını dəyişəndə axırıncı saniyələrində hansı sifətdə qalırsa, elə o simada da dünyasını dəyişir. Belə də qalır sifəti. Ağrılı-acılı hiss olunur. Ondan təbəssümlə qalır. Dəhşətli bir vəziyyətdə qalır. Gülə-gülə qalır. Nəcə mən də deyim ki, onsuz dünyamı dəyişəcəm. Sonra da gülə-gülə qalım ki, mən valideynlərimin yanına gedəndə bir özlərinə dərd eləməsinlər ki, bu gülə-gülə dünyasını dəyişir. Nəcə ora-bura gördüm ki, bir bədənimi belə-belə elədim. Gülmək yoxu, məndə heç bir ağrıcı hiss olmadı. Heç elə bir şey yaralanmamış. Dedim, qardaş, dəsin, mən öləni oxşamadım. Durdum, quru çay aşağı qaçdıq. Bizim hərbi hissənin bir hissəsi orada körpü vardı. Qıyıqçı körpüsü deyirdilər. Nəsə gəldik ora, orada da deməli bizim rayondan bir döyüş yoldaşım vardı Qaradizdən. Afiq adında oğlandı, Afiq Zamanov. Deməli, mən yaralanan momentdə, məqamda orada mərmi atdılar, 120 mm mərmi atdılar. Sonra uşaqlar danışırdı, bildi də 120 mm dağıdıcı qüvvəsi çoxdur onun. Orada 5 nəfərlər kardiroşkilər deyirlər, yəni arxaya kardirovka verənlər. Demək olar ki, 5-i də paramparça oldu, amma bunun nəfəsi var idi. Bu da paramparça idi. Onunla demək olar ki, qarın hissəsi yox idi. Qucağında qoymuşlar əlin içinə, bağırsaqlarından belə. Uzandırmışlar da adyala belə. İki nəfər gətirirdi, gətirə bilmirdi. Bu oğlanla mən da elə bir ki, hiç yaralı deyiləm də, o boyda hiss olunmur. Bu oğlanla mən qaçdıq. Orada da belə idi ki, düşmən işğal eləmişdi həmin Məngələn Ata yüksəkliyin. Orada sonra bizimkilər qaytarıb almışdı oranı. Qaytarıb alanda ora PMM deyilən mina var, protüf. Piyada əleyhinə mina basdırmışlar. Demək olar ki, sərmişdilər yerə minanı. Onun qorxusundan ehtiyatlı olmaq üçün ora başdan ayağa nərdivan düzətmişlər bizimkilər. Qaytarı verməndən alandan sonra 1 metr 80 santiyyədində nərdivan düzətmişlər. Ancaq oraya ilə çıxıb gəlirdilər uşaqlar dağın başına.
Elə buraya ilə çıxdıq düz dağın yarısından üz aşağı oğlanla, o mənim yanımda qalan oğlanla ikimiz bu Afiq Zamonovu düşürtdük. Nəsə gəldik, o da doğrudan bir niskildə oldu. Mənim həyatımda iki dənə niskilli an oldu. Biri o qız uşağının corabının tapılmağı oldu. Bir də bu Afiq Zamonovun axırıncı kəlməsi oldu. Dəhli həmişə məndən o yol yollaşıdı. O 5 ay, 6 ay ondan qabaq toy olmuşdu onun. Orada özünü toparladı, gözü açılmırdı. Orada Kamil həkim vardı, yuxarı Seyid Əhməd kəndindəndir. Dedi həkim, sən Allah qoyma ölüm, 5 ay evlənmişəm, arzularım var, qoyma ölüm. Amma artıq ölmüşdü, sadəcə olaraq nəfəsi qalmışdı onun. Çünki onun əzaları yoxdur, beli yoxdur, qırılmışdı. Sonra onu belə çöndürəndə ki, qoyaq skorpomuşa aparsın, gördüm ki, 3 dənə yerdən baxdı, belə görkür. 3 dənə yerdən bel tərəfdən girib, kürəyi tərəfdən girib minam. 3 yerdən. Qabaq tərəfi yoxdur. Bu hissəsi, qarın hissəsi yoxdur. Əbi 3 dənə bağırsağı qalmışdı. Amma nəfəsi vardı. Yəni danışırdı özdə belə təbəssümlə danışırdı, zarımırdı da belə çox belə mətin bir oğlan idi. Deyirdi, amma səsi zəif gəlirdi, çünki qan itirmişdi. Onun orada yaralanmağa vaxt getmişdi, qan itirmişdi. O sözlər ömür boyu məndən niskil oldu bana. Çox pis təsirlədi o söz bana. Sonra bunu qoyduq maşına. Skorpomuşa qoyduq. Burada mənim yaramı o bəyək dediyim o taksi şoförü vardı. Hadisə düzdü. Ondan sonra baş vermişdi o Dədəli kurğunda olan hadisə. O mənim yaram Malik sarıdı. Malik sarıdı. Bunu qoyduq skorpomuşa qoyanda Malik dedi, sən niyə getmirsən? Dedim, zalim oğlu bu. Bu aş üzərinə dönüb, bunun böyründə mən bu balaca yarayın hara gedim. Baxdı dedi, biraz da başqa cürə dedi, təsir eləsin də gedim. Dedi, bədbəx oğlu, bədbəx. Sevsə kimi ölüb gedənin birisən, get epiqriz açdı. Dedim, vallahi yox, mən bunun böyründə gedəm bərəm, qardaş. Bunun böyründə bu balaca vücud sağaldı mənim yaram. Bunun böyründə mən gedim, deyim, nəyə gəlmişəm burada. O vaxtı belə bir şey, qürur vardı. İndi elə, görürsən, düzdür, hamıya şamil eləmək olmaz. Bəzi dırnaq arası döyüşçülər elə məqam gəlir ki, görüm, nətər eləyim, bir əyəm çartlasın, gedim, orada bir çəlik götürüm. Yəni, bu döyüşçüyə yaraşmayan şeydir. Yəni, orada elə bu xilas oldum. Sonra gəldik, çox dəhşətli bir məqamı da istəyirəm deyəm. Gəldik nəsə kənd xəstənxanasında Sevindi həkim vardı. Orada yaramız adımız sarıldı filan. Bir də qayıtdım rayona. Rayona qayıtdım. 19-u avqusta gəldim, gördüm uşaqlar artıq mən gələndən sonra deməli uşaqlar təminatsızdır. Hərbisi də dağılıb yoxdur. Gövşat rotası Adilin vasitəsi ilə qalıbdır rayonda. Adil deyib ki, kimin anasının, bacısının qeyrətini çəkirsə qalsın. Mən sizə bir söz demirəm, kim getmək istəyir, getsin. Yox, kim anasının, bacısının qeyrətini çəkirsə, ondan sonra qədrin bilirsə, qala bilər. Gəlin gördüm, elə bizim rotamız, Gövşat rotası demək olar ki, diri rayonun içərisindədir. Təminat yox, ağaçsız. Orada bir ev var, deməli həyətində bir fındıq ağacı var, yeşə fındıq ağacı. Sizi inandırım, bəlkə də o uşaqlar bir rota, o fındıq ağacının başına indi bəlkə də deyim 50 dəfə dolanıb, 100 dəfə dolanıb ki, silkə, hər keçən silkəlik görmüş fındıq düşər yəyək. Yəni, o deyir, suda boğulan əlim samar köpünatı, həmin anı fikirləşir alın. Həmin onda mən çıxartdım, o anları çəkdim. Həmin anları mən çəkdim. Həmin o yanımda qalan oğlan da sonradan bildim oradadır. Əslində bilmirdim oğlan kimdir. Həmin anda bilirdim və sonra oğlanı itirdim, bilmədim kimdir. Sonra oğlanı, yanımda qalan oğlanı 96-cıda tapdım, Siyavuş adında oğlanıdır. Alxanlı Füzulların Alxanlı kəndindən. Elə burada bu Adil dedi ki, Nur Əhməd, sən getkinlə bu zarafat iş deyil, bu qəlpə yarasıdır, o infeksiya ola bilər. Get bir əməlli başlı bir həkim tap, qospitalda dağılmışdı. Qarxanbəli kəndində idi, qospital təmiz dağılıb getmişdi, yox, deyək, pərakəndəli idi. Dedi, getkinlə bu yaxşı yaran sarıqdikinlə sonra gələrsin. Nəsə, günün ikinci yarısı idi, axşam çağıdı. Çıxdım, çıxanda elə bir ki, o anların hamısını çəkmişəm mən. Qadır-qadır
O balaca fotoaparatım var, Elikon, onunla çəkirdim. Kimdə olurdu o, onunla çəkirdim. Deməli, çıxanda bizdə şoförlər evi deyilən yer var. İndi həmin yerdə Özbəklər, Özbəkistan dövləti gəlib orada Füzuli şəhərinin ortasında həmin yerdə bir böyük bir məktəb tikib, təhsil müəssisəsi tikib. Həmin yerdən mən çıxanda bizi elə bil ki, hərbi hissə uşaqların bölür küçələrə qorumağa da başa düşsən ki, postlara, belə deyək, o dövrki dildə desək, postlara bölür. Gördüm ki, qarşıda uşaqlar var, bir deməli bir kişidir, qoca kişidir. Çox qocalmış bir adamdır. Gördüm ki, bunu hal-hala saldılar qarşıda. Ki, nə əsdən burada, niyə belə filan və elə şey var demək olmur. Mən də aralan bunlara dedim ki, gedin dədurun, işinizlə məşğul olun. Kişinə nə işiniz olur? Götürürsünüz, götürün. Götürmürsünüz, şunu gedin. Mən bu kişiyə yaxınlaşanda kişi dedi, oğul, sənə ant verirəm Allaha məni burada qoyub getməliyinə. Mənim heç kimim yoxdur. Bir anlıq Allahın da olsun, elə bil öz problemim yadından çıxdı. Hə, dedim dayı, sən anda olsan Allah, ölərəm, amma səni burada qoyub getmərəm. Əlində də bir qara zəmbili var, bir dənə də yoğun qarğısı var. Belə qarğı əlində. Nəsə, kişini istədim sumkasını atam, dedi yox, ol, sən Allahatma canım. Qara zəmbil deyirlər o vaxtı sumka. Nəsə, bu zəmbili də götürdüm, avtomatıma keçirdim kürəyimə. Bu kişini də götürdüm, gəldim. Ticarət mərkəzi deyilən yer vardı. Onun arxasından keçdim Aybasanlı kəndinə. Aybasanlı kəndinə keçəndə sağa baxdım, Dədəli Qurğu tərəfə baxdım. Gördüm ki, orada işıqlının üstündə erməni BMP-ləri zadı vardı. Aşağı-yuxarı sürürdü, səs gəlirdi, onunla tüstüsü çıxırdı. Təpələr vardı orada. Deməli, tez, asfaltı tez keçdim ki, atarlar da. Bu kişi də yerimir. Kişi addımı yoxdur. Belə çox asta addımlarla gedir. Onlar 90 yaşı, bəlkə də çox yaş olar. Bu kişini götürdüm, gəldim, keçdim. Aeroport vardı, aeroportun içindən 3 nömrəli mahmutusuna. Ara yol vardı, ondan tez elə yerimdəcə ayaqqabımı soyundum, keçdim kəmərim. Amma üstündə silahım, bir granatım var. Bir idi, iki idi granatım vardı. Deməli, 5 dənə magazinim var, 3 dənəsində dalqabaq bağlamışam zadı. Nədir, avtomatın üstündədir. Elə orada durduğum yerdə ayağımı soyundum, keçdim remenimə, ayaqyalım gəldim, səsim çıxmasın deyir. Ki bu bir xalam ilə də gedəcəm. İnanın, ulduzlara baxa-baxa-bax belə. Qaranlıqda bircə cırcırama səsi eşidilir, başqa heç bir səs yoxdur. Kətdə bir iç səsi də gəlmir. Gəldim aşağı, kəndin orta hissəsinə, aşağı hissəsinə. Nəsə gəldim, evlərini tapdım. Kəndə düzəklə yaxşı tanımıram, belə də belə bilirəm. Gəldim cavardan tapdım. Tapdım, girdim həyətə. Darvazana belə sürtə-sürtə girdim həyətə. Nəsə əlimi sürtdüm, gördüm mən burada çay zad içə bilər. Ondan sonra qapıda bir balkon altı deyilən yer var. Orada iki stakan, iki nəlbəki belə çay falan. Amma ilıq da, söyüq ilıq. Görmüş müəllimlər, nəsə qayıtdım. Çıxmaq istəyəndə bir tutağacı var qapılarında. Qaranlıq tutağacıdır. Altı elə ki, zülmət qaranlıqda görmək mümkün deyil. Qaydanda bir anlığa hazırlıqsızdım, elə bu qaydanda bilmədim, belə bilim. Çönəndə düşdüm qaranlığa, elə bir dəfə də orada pis qorxdum. Elə qorxdum ki, mən döyüşün içində elə qorxmamışım. Yəni, o dərəcədə gərgin vəziyyətə bir anlığa stresə düşdüm. İndi başım itdi, bilmirəm hansı tərəfə gedim. Elə bilirəm, hər tərəfdən üstümə silah düşdürüblər. Qaranlıq, heç nə görürüm, nə də ulduzlar görürüm, ağac imkan vermir. Bir də qayıtdım, gəldiyim yerə girdim, əlimi sürtə-sürtə getdim, darvazadan çıxdım. Nəsə, həmin yolundan qayıtdım, gəldim kişinin yanına. Gəldim, gördüm, oturub kravatda. Nəsə, kişini çıxartdım, bir rahatlaşdı, elədi. Gətirdim kişini, uzandım, gördüm ki, mən bunu aparmağa yol bilmirəm. Bilirəm, İbə yolu deyilən var, Seyid Əhmədliyə, yuxarı Seyid Əhmədliyə gələn yolu. Amma yolu bilmirəm. Özüm də elə yorğunam, ta gözlərim qapanır. Gördüm, mən sakitçilik dedim sənə kişini, beləcə burada qalacaq, xalam gəlin evində. Nəsə, kişini uzandırdım, o vaxtı kip, məftili deyirlər. Əlimi sürdüm, nədir bu, setqanın başı ilə gördüm, iki dənə kip məftili tapdım. Kişini bir iki yerdən sardım karabata. Niyə? Kişini başa saldım ki, səni burada silkələsələr, eləsələr, qışqır ilə, deyinə məni öldürməyin, məni çağırma ilə.
Məni çağırsan, məni də öldürəcəklər səni. Mən də girirəm, içəri də yatam, nə də eşitmir, ağzımı dirəmişəm qulağına deyirəm. Deyirəm ki, bəs məni çağırmayın. Məni çağırsan, məni də öldürəcəklər səni də. Hə. Deyirəm, eşitdin, deyir, hə. Deyirəm, nədəsin, deyir, mən səni çağırmayacaq. Şimdi tam əmin oldum ki, bu gün mən dediyim başa düşdü. Dedim, bax, mənim burada olduğumu bildimə, gedirəm avtomatımı hazır qoyam içəridə. Səni kimsə narahat eləsə, səni kim silkələsə, mən onu çıxıb oradan vuracağım, narahat olun. Həqiqətən də planım heylədir. Nəsə, kişini iki yerdən sarınım, möhkəm bərkitdim karavata, girdim içəri, alt evləri vardı. Orada divan vardı belə. Nəsə, girdim qapının, iki laylı qapılar vardı o vaxtı, iki laylı, nazik qapılardı belə. Qapının birini açdım divar tərəfə, oradan bir dənə çıraq taxdım, çırağa nöqtə boyda xod verdim. Qoydum qapının dalına, ta heç yana işıq salmırdı ətrafa, ancaq nöqtə görüşürdü. Ki, mən kritik vəziyyət yaranar, mən aylara maylanda harada olduğumu bilim. Ana ətrafa amma işıq salmır, bir qramda. Deməli, üzü çırağa tərəf avtomatımı hazırdı, zariyacın vəziyyətdə. Açıq halda, qoydum sinəmə, elə-elə də yataram. Daş kimi yataram. Çünki çox yorulmuşdum. Pəncərəndə quru çayın başındadır evləri. Pəncərəni də açıq qoydum ki, quru çaya tərəf. Ola bilər də gələk kişinin nəsə tərpədərlər filan. Hiss eləyərəm ki, bu düşmandır. Tap-tap vurun, oradan da özümü usurluyum quru çaya evin içindən. Qaçım çıxım gedim. Yəni, rəşatım belə idi. Nəsə, bir də gördüm ki, yuxumu qarışdırdım belə. Gördüm, elə bil hər tərəfdən üstümə gəlir. Nəsə, ayıldım, bismillah. O vaxt Vietnam saat deyirdilər, belə basitli kaosu saat idi. Baxdım ki, 5-in olun oldu. Saat 5-dir. Nəsə durdum, biraz elə uzanıqlı ətrafa qulaq verdim. Gördüm ki, sakitçilikdir. Heç bir şey yoxdur. Durdum, çıxdım çölə, yaxınlaşdım, gördüm, kişi də yatır. Mışıl-mışıl yatır. Nəsə, çıxdım bunların üst evinə. Üst evinə çıxanda gördüm ki, gecə gözlü kəndi tərəfdən kat yol səsləri gəlir, maşın xodlanır. Bir də elə səslər gəlir, amma dili başa düşə bilmirəm. O biləncək bir səslər gəlir. Nəzə düşdüm. Amma bizim arxa tərəf, qərvət tərəf. Dünəndən demək olar ki, düşmən tanklarından girib ora. Bizdən bir, onlar bir 10 kilometr, 8 kilometr bu üzdərdə mənim olduğum yerdən. Deməli, burada durdum, yaxınlaşdım, kişinin məftilini açdım. Kişini bir də götürdüm üz aşağı. Gəldi, çıxdıq Seyrəmətli kəndinin başına səhər açılandı. Gördü ki, səhər hələ tam açılmıyor, çünki kətdə təndir çörəzat pişirildi. Nəsə, orada cəmaat çıxıb üzü yuxarı rayona tərəf baxır. Elə bir şey, rayon gedirdi deyil silsilə. Hamı çıxıb məhlələrdən adamlar baxır. Nəsə, qoyun otaran kim filan. Gəldi, bir kişi, nəsə, gəldik, çatdıq. Bizi qarşıladılar, evə dəvət elədilər, getmədim. Nəsə, orada elə pendir çörəzat gətdilər, elə yolun qıranda orada yedik, isti çörək gətdilər. Onda baxdım ki, kişinin sumkasında 3 dənə belə Allah'ın olsun, yadına düşür pis olamayır. Buruşmuş pomidordu, artıq itirib də pomidor özün gedib də surokun. 2 dənə də daş parçası kimi çörək, 2 buxanka. Elə bir daşdı, ancaq onu istadarsan nə qədər vaxtda istanar, yeyərsən də belə bilənç bir vəziyyət. Elə ona görə görünür, aclıq görmüş adamın deyin. Deyib ki, axırıncı məqam üçün ona görə deyilmiş ki, bunu da demədə atma yine. Eğer dedim rəhmətin olur, bunu da yükləmizdir oradan burama. Bax Allah'ım da olsun. Nəsə attım, elə qoyunlar otluyuruz orada, pomidoru sadı gəmələdilər. Elə oradan sonra bir maşın tutdular, Moskviç maşın tutdular. Bizi gətdi Şükürbəyli yolu. Gətirdi, orada kişiyle tanış olmuşduq biz. Kişi dedi ki, mənim Qaradizdə bir kızım var, gözümün ağarası bir kızım var. Görünür, indi yeznəsiz adı olsaydı, kişinin dalıncan gedərdi. Görünür, ailəsindən boşanmışdı. Nə idisə, o qızı onun dalından gələnməmişdi, o kişi orada. Sonradan öyrəndim, o kişinin adı Əli kişi idi. Onu şəhər adamlarından soruşdum, Füzuli şəhər adamlarından. Şoförlər evi vardı, onun arxasından çıxmışdı o kişi. Dedilər ki, o Əli kişidir. Belə müharibə özü boyda bəladır. Vətən övladı kimi mənim də borcum idi ki, döyüşlərə qatıldım da və adi bir şey idi. Amma ondan sonra o hadisə ki baş verdi, ondan sonra mənim həyatımda silsilə olaraq tarix yaddaşım açıldı, töküldü qarşıma. Nə baş verdi? Mənə bir zəng gəldi,
Nuru salam. Dedim salam. Nə var, nə yox, nə tərsən? Dedim çox sağ olun. Dedi tanımadın məni. Dedim yox, deyərsən tanıyarım da. Dedi sən nə tər tanımaya bilərsən? Dedim vallahi deyərsən tanıyarım da, burada nə var ki? Dedi sən ad günü təbrik edirəm. Dedim mən sağ ol qardaş, vallahi mənim ad günüm martın 29-udur. Hə dedi nə tərsən ad günü gəlincə nə tanımadın? Dedim yox. Dedi hə, səninlə biraz mən keyfimi açım. Tanıyasın məni. Dedim Allah canına sağ eləsin. Dedim Nuru, sən yenə tanımadın mən. Dedim mən vallahi yox. Dedi olar Nuru, sana bir sual verim. Dedim buyur. Dedi 93-cü il büyüyünkü gün harbi olmuşsun. Dedim mən qardaş, vallahi mən nə tər mandıraca saldınsa and olsun Allahım, mən bu sərinə yemişəm. Həqiqi sözün həqiqi mənası. Mənim yadımdan çıxıb. Mən çıxdı yadımdan. Yəni mənim nə vardı bilgim hamısı itdi. Dedi, Nur, niyə bu günə qaldın? Nə olub sana? Dedim, vallahi bilmirəm. Heç sən danışırsan, mən çaşbaş qalmışam. Mən sana nə cavab verəcəyimi də bilmirəm. Dedi, olar Nur, sana bir dənə də sual verim. Dedim, buyur. Dedi, Nur, sənin sol əlində baş barmaq var, dururum. Hə, derim, qardaş, itmək, eləmə qadanım, sənin başağını verim. Sən mənim... Mən kiməsə povot verməmişəm ki, mənlə bu boyda keyfin atsa. Nə lazım sən bu sualı mənə versən? Düz adamın fikrinə güc şey gəldi. Bu sual əlində baş barmaq var. Durur nə o nə söz sualdı mənə versən? Dedi, sən mən povot mobot bilmirəm. Sənin sol əlində baş barmaq var. Durur ya durmur. Bir tərəfdən gərginlik, bir tərəfdən sual qabağında aciz qalmışam. Bir tərəfdən nə deyəcəyimi bilmirəm. Bir tərəfdən gərginliyə düşmüşəm. İndi telefon qulağımda deyirəm ki, durur, durur, eşidirəm, durur. Deyirəm, onun qadasını alın. Dedim, qardaş, qadanın başına deyim. Valla, heç nə anlaya bilmirəm o. Deyirəm, Nuru, sana, sənin vəziyyətini mən tutdum. Sənin başına dönüm. Bugün sənin də, mənim də ağabalam, əlim də adı günü. Deyirəm, amilət, sənsən. Ağlaşma qovdu burada. Burada bir qırğın qəmat qovdu burada. Dəhşət oldu burada. Girdik həmin döyüşə. Yerməni keç bizim o. Düşdük döyüşün düz içinə. Təsəvvür eləyirsən də həmin saat. Düşdük həmin döyüşün içinə, düşdük gərginliyə. Bu ağlayır, mən ağlayıram. Bu administratorlar da baxır bana. Mən gedirəm, mənim dalımcın gedirlər. Bax, belə-belə ki, bu niyə belədir? Hə, nəsə ora-bura, başına dönüm haradasın. Dedi Nuru, mən dərinlikdə idim neçə illərdir. Mənim telefonum zadım yox idi. Mən 6 gündür sənin telefon nömrəni tapmışam. 6 gündür bugünkü günü gözləyirəm ki, bunu sana sürpriz edeyim. Bəs bizim belə bir tarix. Dedim, cəmat səni tanıyır. Dedim, cəmat niyə tanımır məni? Dedim, nətə? Dedim, şəkil çəkin. Dedim, yox, cəmat səni tanıyır, tanımır. Dedim, məni niyə tanımır? Dedim, şəkil çəkin kimi, nəyi tanımalı? Dedim, cəmat bilmir ki, sənin o sol əlin olmasaydı, o siqnalı basmasaydı, elə məni orada girov götürəcəkdilər. O Azərbaycanda işğal olub çıxıb gedəcəkdir. Elə hilə də olur, hər şeyimiz darbadan olacaq, orada qırılacaq. Dedə zalım oğlu. Ay, bəs bu tarixi biz yazdıq da, bu nətər sənin yadına su? Dedim, ay toba, ay Quran bu. Peyğəmbər mənim təmiz yaddaşımdan silinir. Hətta mən psixoloji bir həkimə, psixoloji ilə bağlı bir həkimə müraciət elədim. O, gördü nə qədər müalicə eləyir, məndə alınmır da. Yəni, bir saniyədə mən elə olur ki, həddi aşıram. Mən özümdən çıxıram. Yəni, məni yaşadan əhatəmdə olan insan duyur da sevgisi, ona sənə qarşı olan sevgini hiss eləyirsən ki, kimin sevgisi sənə realdır, saxtadır. Bunu adam hiss eləyir. O səmimi olan sevgilərin sayəsində mən bugün demək olar ki, ustayam. Məni düşünən, yəni mənim çəkdiyim o əzab əziyyətləri, çəkdiyim tarixi mən qədər də olmasa mənim kimi yaşayan insanların mənə olan münasibətinə görə mən bugün ayaq ustayam.